Salamlarım, hər birinizə hörmətli izləyicilər bu video zamanızda. Kasp'i kurslarının keçirdiyi onun sinif 1-ci e, blok. Sınaq imtahan suallarını izahını verəcəyəm. Gəlin başlayaq suallarımıza. Yəni baxaq suallarımıza. 1-ci e, sual ikinci vurğuqlarından biridir. Deməli c kvadratı minus 9 da 1 d-ni biz belə yaza bilərik. c minus 1/3 kvadratdır bu d vurulsun c + 1/3 d. Bir Vurqularının biri olur hansı variant? B variantı. B bizim doğru variant cavabımızdır. 2-ci suala baxaq. a - b 4-ə bərabərdir. a vuraq b 7-yə bərabər olsa a kvadrat - b kvadrat cəminin tapın. Deməli biz a kvadrat + b kvadratını a - b-nin mötərizə kvadrat + 2ab şəklində yaza bilərik. a - b 4-dür. 4-ün kvadratı + 2 vuraq ab hasilinin yerinə 7 yazırıq. 4-ün kvadratı 16 üzərinə 14 gələrik. O da bərabərdir 30. Doğru cavab oldu. Deməli C variantı. Bax belə. Sonra davam edək növbəti. Doğru cavab oldu C variantı. 3-cü sual. İfadəni sadələşdirin. İfadəni sadələşdirək. x - 4, x - 5 - x * x - 9 = vuruq açarıq x kvadratı minus 9x plus 20 minus x kvadrat plus 9x müsbət mənfi x kvadrat müsbət mənfi 9 var gedər cavabımız qalar 20 doğru cavab oldu D variantı 4-cü sual iki paralel düz xəttin üçüncü düz xəttdə kəstikdə alınan iki daxili çarpaz bucağının cəmi 140-dır 140-dursa deməli axı daxili çarpaz bucaqlar bərabərdirlər 70 digər iki daxili çarpaz bucağın cəmini tapın 70-in qorusu 110 dursa, iki daxili çarpaz bucaqlar 110 olacaq. 110-u 2-yə vurarıq, 220 dərəcə. Doğru cavab oldu. 4D variantı. 5-ci sual. Şəkildə AB parallel CD-dir, olarsa 2x-i tapın. Gəlin baxaq. A parallel B, C parallel D-dir. İndi burada nə elniyək? Bu şəkildə uzadaq belə. Nə görürük? 6x + 1-dirsə, ona bax bu bucaq. Heç vura lazım deyil. Lazım deyil, bu lazım deyil məsəl üçün. Bu lazım olmaz. Onda bura da olacaq 6x + 1. Paralel düz xətlər arasında qalan daxili bir tərəfli bucaqların cəmini biz bilirik ki 180 dərəcəyə bərabərdir. Yəni 4x + 9 + 6x + 1 = 180. 10x = 180-10 çıxanda 170, x = 17. 2x-i soruşur. 2-ni vurarıq 17-yə 34. Doğru cavab oldu. 5B variantı. 6-cı sual. M bütün neçə natural qiymətində bir həddisin qüvvəti 12-yə bərabərdir. Yəni M + N + 2, bax qüvvətləri bir topluyuruq, bərabər olmalıdır 12-yə. Buradan M + N = 10. Cüzdür. Neçə natural qiymətində deyir? N daxil deyil. M-ə 1 versəm, N olacaq 9. M-ə 2 versəm, N olacaq 8. M-ə 3 versəm, N olacaq 7. Əgər 4 versəm 6, 5 versəm 5 ola bilər. Çünki indi də qüvvət 12-yə bərabər olur. 6 versəm 4, 7 versəm 1, 8. 7 versəm, deməli 3, 8 versəm ki, 9 versəm 1. İndi baxaq. Sayları 1 2 3 4 5 6 7 8 9 qiymətində. Doğru cavab olur E variantı. Bax belə. 7-ci sual: Elin nisbətal sual qiymətində kəsri düzgün olmayan 25-də ən kəsər düzgün kəsirdir. Düzgün olmayan kəsir olması üçün n bərabərdir? Bax buna baxırıq, ta. 17, 18, 19, 20 elə yazmarlayam ki, 25-dən düzgün kəsir olsun. 21, 22, 23, 24. Bu qədər. 1 2 3 4 5 6 7 8 doğru cavab oldu. 7 D variantı. Sual 8. A fərq B-ni soruşur. Düzdür. Əvvəlcə ortaqları seçək. 3 4 8 bax 9-un üzərinə xətt çəkirik, ancaq başqası yoxdur. A fərq B o deməkdir ki, yalnız A-da qalan elementlər 1 2 3 4 5. Doğru cavab olur E variantı. 9-cu sual: Uzunluğu 64 olan parça 4 bərabər hissəyə bölünmüşdür. 64 4-ə bölsək 16. 1 2 3 4. Deməli 16 16 16 16. 16. 1-ci və 3-cü parçaların ortaları, 1-ci və 3-cü parçanın orta səz məsafəsini tapın. Bu 8-dir, bu 16-dır, 8-dir. 8 + 8 16, üzərinə 16 32, doğru cavab oldu. 9 C variantı. 10-cu sual. Çoxadicin əmsalları cəmini tapın. 6 - 4 + 13 - 2. 6-dan 4 çıxaram 2, 2-dən 2 çıxaram 0, qaldı 13. Doğru cavab oldu 10, B variantı. 11-ci sual modul 4.8 olan ən kiçik ədədin kəsr hissəsini tapın. modul 4.8 olan ən kiçik ədədin. Deməli modul 4.8 isə bu ən kiçikdə də olacaq -4.8, -4.8. Bərabərdir ə, ən kiçikdədir, çünki bu müsbət də ola bilər, mənfi də ola bilər. Ən kiçikdidir deyindiyinə görə biz mənfisini götürəcəyik. Mənfi -5 + 0.2 kəsr hissəsi olur 0.2. O biri doğru cavab oldu, A variantı. Sual 12. İki ədəddən birinin 40 faizi digərinə bərabərdir. Birinin 40 faizi digərinə bərabərdir. Yəni biri ə, bu ədədlərin cəmi 200-ün olsa, iki ədədi tapın. X, y Məsələ, x + yəni y = 200-dür. Məsələn, x-in 40 faizi, yəni 0.4x = y. y-in yerinə 0.4x yazsam, x + 0.4x = 280 1.4x = 280 x = 28 * 100 / 14 2 = 200 x 200-ə bərabərdirsə y-ni tapmalıyam 4-ü vuraram 0.4-ü vuraram 200-ə. Yəni bu o deməkdir ki 4-ü vuraram 20-yə bərabər 80. Kiçidə soruşur, doğru cavab oldu D variantı. Sual 13 x = 5 olduqda ifadənin qiymətini tapın. x 5-ə bərabər olduqda Deməli, 5-dən 6 çıxaraq -1 modunda +1 çıxar. İstedə gələn 3-dən 5 çıxaraq -2 modunda +2 çıxır = 3. Doğru cavab oldu C variantı. 14-cu suala baxaq. C doğru cavabdır. Sual 14. Bir kisdə rəqəmlərin istifadə etməklə rəqəmləri müxtəlif neçə nədir bizə? Rəqəmləri müxtəlif neçə müxtəlif 4 rəqəmlə də yazmaq olar. Bu seçimlətdə yazmaq üçün bilincə də bizim seçim haqqımız 4 dənədir. Məsələn bunu yazdık. Rəqəmlər müxtəlifdirsə yerdə qaldı 3sinə 2 1 bərabərdir 24. Doğru cavab oldu 14 B variantı. 15. Bu bucağın tərəfləri arasından keçən şua onu kiçik dərəcə ölçüsü 18 dərəcə olan iki bucağı ayırır. 18. Və bu verilən bucağın 5də kiçik 5də kiçik təşkil edir. 5:3 açıqlıq 8 olan ədəd 18-i böləri 3-ə vurarıq 5-i 6 30 dərəcə. Verilən bucağı tapın. Eee, verilən bucaq 30 18 35 30 dərəcə. Verilən bucağı tapın. Bir dəqiqə baxım. Bucağın tərəfləri arasından keçən şüa onu kiçinin dərəcə ölçüsü 18 olan iki bucağa ayırır və bu verilən bucağın 5:3-ünü təşkil edir. 18-i bölərəm 3-ə. Məsələdə elə bir nəsə çatışmazlıq var, necə çatışmazlıq var? Çünki verilən bucağın yəni 5/3 hissəsi, baxın. 5/3 hissəsi 18 uladan tapılmalıdır. 18-i 3-ə bölərik, bularını 5-ə. 6 * 30. 30-dusa bir hissəsi o, kiçinin dərəcəsi 18-dirsə, digəri 12 qalır. Yəni burada kiçinin dərəcə olmamalıdır. Böyüyün dərəcəsi ol. Böyüyün dərəcəsi 18 -də olmalıdır. Amma cavab kimi D variantı doğru cavabdır. On altıncı sual. 8-in üstü 9. 8 2-nin üstü 3 üstü 9 vuraq 3-ün üstü 6 bölək 2-nin üstü 2 üstü 12 vuraq 3-ün kvadratı üstü 3 bərabər 2-nin üstü 27 vuraq 3-ün üstü 6 2-nin üstü 24 vuraq 3-ün üstü 6. 3-ün üstü 6-lar getdi. 27-dən 24 çıxıram 2-nin üstü 3 bərabər 8. Doğru cavab oldu. 16 E variantı. 17-ci sual. 20 faizli 30 litr duz məhlulundan. Bax tez 30-un 20 faizini tapıram. 30u 20yə vurub 100-ə bölsəm bərabər 6. Yəni bunun 6 litri duzdur. Neçə litr su buxarlandırmaq lazımdır? Düsturumuz: maddə bilan məhlul. Maddəmiz 6, məhlulumuz 30dur. Su buxarlandı çıxdı, yəni x. Vururam 100 faizə bərabər 50 faizli duz alınsın. Bax belə. Burada qaldı 2. 30 - 2x = 12, x də = 18. Doğru cavab olar 17 B variantı. Sual so, 18. a² - ab - 2b-nin kvadratı üç hadisin vuruluqlarını ayırın. Ayıraq. Deməli bizə burada nə deyək? a² - 2b². a Bunu belə yaza bilərəm. a-nın kvadratı - 2ab + ab -2b-nin kvadratı. Bax belə. Burdan a-nı çıxardaram. Qaldı a-2b. Plus burdan b-nı çıxardaram. a-2b. a-2b hər tərəfdən ortaqdır. Olacaq a+b. Doğru cavab oldu. 18 b variantı. 19-cu sual. Bucaqa qonşu olan iki bucağın cəmi 170 dərəcədir. Bu bucağı tapın. Bucaqa qonşu olan iki bucağın cəmi deyir. Yəni e, belə deyək də bu bucaqdır. Bunun qonşusu olan iki bucaq qoşulan bucaqları qoşulan bucaqlar 170də bu bucaqlar deməli bir-birinə bərabərdir. x + x = 170. x-də bərabər 170-i yarıq bölsəm 85. Bax, bucağın ölçüsü 85dəsə özünü tapmaq üçün 100-sindən 85 çıxıram 95 dərəcə. Doğru cavab oldu. 19 D variantı. 20-ci sual. Əkəb 60-ı bölünsünə 60-20. Əkəb 60-20-nə 60-a bərabərdir. Bölünsün Əb-u-flar da 20-yə bərabərdir. 3. Doğru cavab oldu. 21 21-ci sual. Şəkildə uyğun tərəflər perpendikulyarlar olan bax bucaqlar verilib. Biz bilirik ki, bu bucaqlar eyni adlı olduqlarına görə bir-birinə bərabərdir. Bax bu da olacaq 40 dərəcə. Bucaq B bir birisi soruşur. Doğru cavab olur 21 B variantı. 22-ci sual. İki zəratlıdır. Yuxarı düz düşən xallar hasirin altıya bərabər olması hadisəsinin ehtimalını tapın. 6 olması üçün hasil 1 6 düşərcək, 2 3 düşərcək. 3 2 düşər, bir də 6 1 düşər. 4 dənə, düzdürmü? E, mümkün hallar 2 zər atıldıqda 36. Əlverişli hallar 1 2 3 4 dənə. 4 dənə. O da bərabər ixtisar getsə 1/9. Doğru cavab oldu B variantı. Sual 23. Çevrə üzründə 5 müxtar nöqtə qeyd olunub. Təpələri bu nöqtələrin neçəc bucaq quraq olar? Kombinzon 5-dən 3 bərabərdir 5 faktorial bölünsün 3 faktorial vurulsun 2 faktorial bərabərdir 4 * 5 bölünsün 2 bərabər 10. Doğru cavab olur 10 3 bucaq. Nömrə 24 a - b 2-yə bərabərdir. a - b = 2 və e, a kvadratı + b-nin kvadratı + ab 9-dur. Mən bunu belə yaza bilərəm. 2-ni e, burdan çıxardaram bu ifadəni soruşur. 2-ni çıxararam a³ - b³. Açaram bunu. 2 vurusun a - b a2 + b2 + ab = 2 vur a - b-nin yerinə 2 yazaram. Bax bu ifadəyə yerinə 9 yazaram. 9 x 4-ün 36. Doğru cavab olmuş oldu 36. 25-ci sual. 4 5 a, 6 8 10 ədədlərinin modası 4 olarsa bu ədədlərin medianı tapın. Moda 4düsə, deməli ədəd 4'dür. Çünki moda ən çox təkrarlanan ədəd deməkdir. Sonra Median tapmaq üçün ədədlər ə, artan sırayla düzülür: 5, 6, 8, 10. Sağdan sola, sağdan sola doğru götürülər və ortada qalan ikilərin cəminin yarısı. 11-i 2-yə bölsək 5.5. Sonra cavabımız oldu 5.5. 26-cı sual. Əgər bölək 24 kəsri sonluq kəsr şəklində göstərilə bilən düzgün kəsr olarsa, a+b-nin ən kiçik qiymətini tapın. Deməli biz sonluq kəsri şəklində göstərmək üçün biz bilirik ki ə, məxrəcin vuruqları 2 və 5-in hasilindən ibarət olmalıdır. İndi baxaq. 24 vuruqlarını aırsaq 2-yə bölünür 8, 2-yə bölünür 4, 2-yə bölünür 2. 24 2-yə bölür. Buyurursan 2-yə bölünür 12, 2-yə bölünür 6, 2-yə bölünür 3, 3-ə bölünür. Bax burada 3 olmalı deyil. Yəni ixtisar getməlidir. A + B cəmi. Baxın, 24-də 3 ola bilər ki, 8 alınsın. 24-də məsəl 6 ola bilər, heç, heç bir fərqi yoxdur. Amma iki rəqəmli ədədlərdə bu. 10 2 ola bilər ki, məsəl 3-ə ixtisar getsin, qalsın 8-də məsəl 4. Bax belə. Sonra 24-də 3/8 kəsrləri 15 ola bilər. 24-də məsəçə 18 olar. 24-də 21, 24-də bu qədər ola bilər. Düzgün kəsr. Çünki bu ixtisar gedir, qalır 1/2 sonluq kəsirdir. 3/8 də 8/5 sonluq kəsirdir. Məsələn 6 ixtisar gedir, burada qalır 4, burada qalır 3 sonluq kəsirdir. 3/8 ixtisar gedir 8/7 sonluq kəsirdir. İndi baxaq, burada Ə, aplus pedaminin bu 24-dür də. Ən kiçik qiymət burada 3-dür. Burada məsələn 6-dır. Burada burada 3-dür. Burada isə 9-dur. Ən kiçik qiymət nə oldu? 3 oldu. Doğru cavab oldu 3. Bax belə. Sual 27 uyğunluğu müəyyən edim. İndi a = 4.597-dir. a = 0.345, a = 4.7-dir. A-nın tərtibi 3-dür. Deməli ə, Təbii ki, bu standart şəkildə yazılır. A = 4567 isə 4 tam mində 567 vurax 10 üstdü 3. Tərtibi 3 oldu. Hansının? Bax belə A gəldiyə yön düşdü. 1 2 3. Tərtibi 3 oldu, bəli. Sonra bunun qiymətli hissəsi yoxdur. Bu şəkildə ikinciyə baxıram indi. A = 0.345 isə 3 tam mində 345 vurax 10 üstdü 1. 10 üstü bir dəqiqə -1. Tərtibi nə oldu? -1. 2 uyğun gəldici qiymətli hissə tutam 1.45 həm də E variantı. 3-cüyə baxaq. A = 4.7. Burax 10 üstü 0. Tərtibi 0-dır. D variantı. Qiymətli hissəsi 4.7-dir. B variantı. 1A, 2C, 3DB bizim doğru cavabımızdır. Stasiya Kaspi seynə 8 noyabr zəfər günü ilə bağlı keçirilən tədbirdə iştirak edən 10-cu sinif şagirdlərinin sayı 30 nəfərdir. Onlardan 12 nəfər -si qız, 18 nəfər -si oğlandır. Sual 28. Oğlanla qızların tərkibləri eyni olan, eyni sayda qız və eyni sayda oğlan ən çox nəcisə komanda düzəltmək olar? Biz bunların bilirik ki, əbovun tapmalıyıq. Əbov 12, 10, 8. Bərabər 12-nin 18-ə böyü 6. Ən çox artı komanda düzəltmək olar. Bax belə. Bu 1-ci sualdır. 29-cu sual. Qızların sayını nə qədər artatsaq, oğlanların sayına bərabər olar? Qızlar, sənə 12-də də düzdür, nə qədər faiz artıraq ki, oğlanın sayına bərabər olsun. Yəni 12 100%dirsə, 18 olmalıdır. 18 olsun x%. Faiz. x = 12 də 18 vurulsun 100. 6-ya ixtisar gedər 2 3 50, bu da bərabər 150. Deməli 150% 100-dən artıq çox deməkdir. 150-dən 100 çıxarıq 50% artırmaq lazımdır. Doğru cavab oldu 50. 30-cu sual. Tədbirdən çıxış etmək üçün onun içərisindəndən biri seçilir. Seçilən şagirdin oğlan olma ehtimalını tapın. Onun sinifində nə qədər oğlan var? 30 oğlan var, düzdür? 30. Onun sinifindəki təsirlər təbii ki, ee, oğlan olmağı soruşursa, oğlanlar sayı 18. 30-da 18-ə bərabər 6-ya ixtisar getsə 5-də 3, yəni 0.6. Doğru cavab oldu 0.6. Belə. Bu qədər. Diqqətinizə görə sağ olun.